Real intervyudasınız. Biz bugün həm söhbətimlə Qarabağın döyünən ürəyi Şuşadan, eyni zamanda Qafqazın musiqi mərkəzi, musiqi beşiği olan Şuşadan danışacağıq. Qeyd etmək istəyirəm ki, bugün Cənab Prezident İlham Əliyev, birinci vitse prezident Mehriban xanım Əliyeva, eyni zamanda Leyla Əliyeva Şuşa şəhərinə səfər etdilər və bu səfərin mənəvi əhəmiyyətindən danışacağıq. Həm söhbətim Üzeyir Hacıbəyli adına Musiqi Akademiyasının rektoru, xalq artisti Fərhad Bədəlbəylidir. Fərhad məhəb, hoş gördük. Salam. Bugün biz Qarabağ deyəndə artıq tamam başqa bir hisslər keçiririk. 27 illik, 30 ilə yaxın bir həsrət bitdi. Və təbii ki, Şuşa bizim üçün çox önəmlidir. Mən istəyirəm ki, bizim verilişi gənclər də izləyəcək. Bəli. Və mən istəyirəm ki, Şuşa deyib də keçməsinlər. Yəni, Qarabağ deyib də keçməsinlər. Azərbaycan əsgəri, Azərbaycan ordusu öz işini gördü. Dövlət çox böyük və möhtəşəm layihələr hazırlayır orayla bağlı. Mən istəyərdim ki, bir musiqi şünas kimi ruhunuzda, qanınızda bilirəm ki, musiqi axır sizin. Və mən istəyərdim ki, biz Şuşa ilə bağlı xatirələri sizdən eşidək. Şuşa sizin üçün nədir, haradır? Çox sağ olun. 27 sentyabrə qədər hər bir intervyuda Şuşa haqqında danışarkən çox kədərli idim və o dərdi ürəyimdə olan dərdini izah eləmək də mümkün deyildi və açıq deyin, bu intervyudan qaçırdım. Çünki hər bir Şuşa sözü eşidəndə o saat təsəvvür edirdim ki, indi düşman orada kef çəkir, oyun oynayır, özünü göstərir, bizi gücləndirir. Amma bu söhbət çoxdan başladı. Mən sizə bir misal, o cavanlar üçün çox maraqlı olar. Hansısa bir 83-cü il idi, 84-cü il. Sovet İttifaqında çox populyar bir jurnal var idi, Aqanyok. Çox məşhur jurnal idi. Və hansısa bir material gedirdi və yazılmışdı Şuşa Armiyanska SSR. O saat Maestr Niyazi, Atam, Afrəsəb Bədəlbəyli, o jurnala məktublar, dəli olmuşsunuz. Siz yaqın, siz bilə-bilə onu elə edirsiniz. Çünki savadsızlıq belə dərəcədə olmamalıdır. O boyda Moskvada hamısı normal insanlar başa düşürlər, Şuşa nədir. Onu qəstən yavaş-yavaş başlayırdılar, bizi qıcıqlandırırdılar və baxırdılar, reaksiya necə olacaq? Əgər reaksiya olmasaydı, əgər heç kim ona əhəmiyyət verməsindir, onda onlar baxır, deməli, olar, növbət atdım. Və belə atdımlar çox idi. Və mən sizə deyim, hər dəfə Azərbaycan ziyalılar çox sərt cavab verirdilər, çox sərt. Akademiklarımız, ziyalılar, bəstəkarlarımız, rəssamlar, hamısı. Və ona görə 82-ci ildə o tarixli səfər Heydər Əliyev bizi yığdı, Qarabağlıları da, hamısını və biz getdik Şuşaya, Qarlı Şuşa. Cənab Prezident tez-tez onu yada salır o səfər. Çox maraqlı bir səfər idi. Mən Polat, lap cavan idi, 35 yaşında. Qarlı Şuşa tamam başqa, bir nağıldı. Elə bilirsiniz, hansısa bir nağıla düşmüşsünüz. Çox gözəldir. Orada yaxşı hadisələr var idi. Cənab Prezidentimizin onda birinci katib idi. Ulu öndərin maşını Qarabağdı. O qədər qar var idi ki. Və biz hamımız, elə cavan prezident də maşından çıxdı, biz hamımız o maşını, baxmıyor ki, çox adam var. Orada fəhlələr var. Biz o prosesdə iştirak eləmək istəyirdik. Bizə ləzzət verirdi ki... Cənab Prezidentin bugün göstərdiyi şəkildən danışırsınız da. Yox, o yaydaydı. Çünki o 82-ci il. O yayda iki dəfə getdik. Biri qıqışda, orada Poladı gördünüz mü? Bəli, bəli, gördüm. O yaydaydı. Amma o
Vaqifin məqbərəsinin açılışında o qış idi. Ve neler orada, yok, kimler orada, ben indi yada salıram, Süleyman Rüstem, Qəmər Almazdadə, Nəbi Xəzri, atam, biz Cavan Polad, mən vs. vs. çoxlu, elbette şairler, çünkü Vaqifle alakadar. Eminem ki, bugün onların ruhları şaddır. Şaddır, elbette şaddır. Orada maraqlı bir əhvalat olmuşdu. Kevorkov onda birinci katibiydi. Dağlı Qarabağın vilayətinin birinci katibiydi. Yax, baxmıraq ki, ermənidir, ama normal bir kişiydi. Ve sonra onlar qovdular onu zorla, orada qovdular. Çünkü o razı değildi belə şeylerle. Orada deməli, İclas saat 4'də başlamalıydı. Biz de saat 12'də 1'də gəldik Şuşaya. Ve o iclasda mən baxırdım. Ulu Öndər o nöqtə vururdu ki, bu Şuşa, Azərbaycan, Konservatoriya, Üzeyir Bey, Bülbül. Bu şeyleri dəfələrlə ermənilərə eşittirirdi. Çünkü başa düşürdü ki, bu təhlükə var. Bu təhlükə var. Hayır ki, Ulu Öndərdən sonra onu işdən çıxardanda dərhal Aqambekyan bu kampaniyanı başladı. Şahnazarovla bir yerdə, Kapıçıkan getdi, Qarbaçovla görüşdü, yavaş yavaş. Azərbaycandan cevap gəlmədi. Qaçqınlarımız oradan gələndə, qaçqınları özləri deyirlər, bizi Qarabağa aparın, bizi göndərin oraya. Biz onları məhv eləyəcəyik. Qoymadı. Qoymadı. Nə bağırıq, yoldu, nə Vəzirov. Onda mən başa düşdüm ki, Şuşa gedəcək. Və hər dəfə əlbəttə 8 may gələndə onu mən Allah heç telefona da cavab vermirdim. Çünki verilişlər hazırdı. Dedim, nə veriliş? Yenə ağlamaq. Yenə Şuşa. Natamamlıq hissi, natamam ümitsizlik, ağlaşma, nə qədər olar? Amma heyf deyil bu veriliş. Nə danışırsa, Əjdər Yal, mənim sevdiyim kanal. Və 3 il bundan qabaq, hörmətli cənab prezident mənə İstiqlal ordeni təqdim eləyəndə, biz çox illərlə tanışıq, yəni, dedim, cənab prezident, açıq deyin, mən Şuşanı görəcəyim, yoxsa yox. Mənim 70 yaşım var. Kim bilir, mən darıxma, görəcəksən. Bu sözləri cənab prezident 3 il bundan qabaq dedi. Çünki Şuşa, siz düz demişsiniz, Şuşalılar üçün əlbəttə, amma məncə hər bir Azərbaycanlı üçün Şuşa müqəddəs bir şəhərdir. Müqəddəs bir şəhərdir. Baxın, nə qədər böyük insanlar oradan çıxır. Baxın, siyasətdə Xan qızı, poeziyada Vaqif, musiqidə Üzeyir Bəy, Niyazi, Fikrət Əmirov, Bülbül, Əfrasəb Bədəlbəli. Bu hamısının Şuşanın uşaqlarıdır. Bu torpağın yetirməsidir. Və mən sizə deyim ki, Şuşa alanda mən televizordan baxırdım, prezident çıxdı hər bir formada, dedi, Şuşa, sən azadsın. Şuşa, biz qayıtdıq. Özümü saxlaya bilmədim. Xır-xır ağladım. Çünki, bilirsiniz, bu günü biz çox gözləyirdik. 28 il biz gözləyirdik. Bütün mənim qastrol səfərlə, Amerikada, hər yerdə bir erməni tapılırdı, gəlirdi. Təbii çox çətin idi, sərhədləri aşanda Fəradməm çox çətin idi. Və gülə-gülə mən... Hələ bir tədbirlər varsa, əlbəttə, burada artıq doğrudan da çox hər çətin. Yerdə onlar bir neysə buraxırdılar, neysə sataşırdılar, gülə-gülə əlbəttə. İndi mən səbirsizlik gözləyirəm ki, yenə o tədbirləri gedim və onlarla görüşüm. İndi onların gözlərindən baxın. O günlər də yaxındadır. Yəni, əminəm ki, artıq pandemiyada, yəni,
zəifliyə doğru gedir. İnsanlarımız məsuliyyətli olsa, vaksinləri vaxtında vurdursalar, düşünürəm ki, doğrudan da biz normal həyata qayıdacaq və bu dəfə daha fərqli qayıdacaq o normal həyatımıza. Biraz əvvəl qeyd etdiniz ki, prezident ilə görüşəndə soruşurdum ki, mən Şuşanı görə biləcəyim. Çox şükür bugünə. Eyni zamanda prezident çıxışlarının birində də deyirdi ki, biz Bülbülün, Natavanın və Üzeyir bəyin büstlərini ora götürəcəyik. Getirəcəyik. Və artıq bugün, bugünkü tarix Bəli. Və bir neçə saatlar bundan əvvələ baxanda biz gördük o büstləri orada. Mən misal üçün Qarabağ torpaqlarında olmamışam. Yəni Şuşada işğaldan əvvəl də yəni o vaxtlar olmamışam. Amma mən misal üçün o büstləri bugün internet səhifələrində, bizim kanalda o görüntüləri izləyəndə doğrudan da insanda çox fərqli bir hisslər olur. Bunu nə ana olanda keçirirsən bu hissləri, övladınla bağlıdır. Tamam başqa bir hissdir də, yəni bu. İnsana nə qədər həyatı boyunca həyəcanlı anlar bu müharibə, amma bu tam fərqlidir. Bu müharibə, bu qələbə gələcək üçün, bilirsiniz, burada ancaq hərbi qələbə deyil. Bu mənəviyyət, Bəli. Azərbaycan millətinin psixologiyası, bütün bu amillər çox vacibdir və mən istərdim ki, uşaqlıqdan, Bəli. Məktəbdən və bütün bu mənəvi dəyərləri biz uşaqları dərslik mütləq. Mütləq. Şuşa nədir? Açıq deyək, Sovet vaxtında axı, rayonlarımızın haqqında o qədər də heç kitablarda da yox idi. Biz açıq deyək, rayonlara belə baxırdıq. Süleyman Əmiyəl İskerfir, Allah rəhmət eləsin, indi ruhu şaddı, həmişə deyirdi. Siz Pribaltikaya gedirsiniz, Ukrayna gedirsiniz, beğənmirsiniz. Gəlin Şuşaya da, baxın bu cənnətə. Biz qədrini bilmirdik. Bu müharibədən sonra... Çünki bizim idi də. Düzdür, bizim... Yox, biraz şəhərlərin arasında rayonlara belə baxırdılar. Çünki, rayon, heç tualet yox, hara gedeyim, duş yox. Belə axmaq-axmaq söhbətlər var idi. İndi maşallah bizim, bizacı qələbədə 5 ulduzlu atellər, indi Şuşada da 5 ulduzlu atellər olacaqlar. Hər yerə gedirsən, gözəl atellər, gözəl yollar, hər şey var. Amma ondan əlavə, biz, ben bax, Qubadlıya baxırdım, Zəngilana baxırdım, deyirdim, axı, mən o torpaqlara niyə getmirdim vaxtilə? Mən onun qədrini niyə başa düşmürdüm? Ona görə mən... Bəzi məsələlər üçün insan doğrudan gec qalır. Gec qalır. Gec qalır. Mən istəməzdim ki, bu yeni bir nəsil belə hissiyyətləri hiss eləsin. O mütləq hər qarşının qiymətini başa düşməlidir. Hər, lap ucqar hansısa bir kənd olsa, hansısa bir şəhər, Azərbaycanın hər bir qarış torpağı ona qiymət verməlidir, onu sevməlidir, onu qorumalıdır, düzdür. İndi Şuşa, elə bilirsiniz ki, ermənilər dinc oturacaqlar, yox. Müharibə qutardı qələbə ilə. Amma mübarizə hələ qabaqdadır. Amma uduzan tərəf onlar olduğu üçün... Əlbəttə, onların dalında hələ biz bilmirik nə olacaq. Biz hazır olmalıyıq. Bəlkə ikinci də müharibə, ikinci müharibə olacaq. Çünki onların arasında Fransa, Amerika onları dəstəkləyir açıq deyək. Biden, mən indi Biden-ı seçiblər, o vaxtı ilə erməniləri çox aktiv dəstəkləyirdi. Ona görə biz... Yəni, təhlükənin haradan gələcəyini biz bilə bilmərik. Ona görə də biz hər zaman bu aldığımız torpaqların üzərində əsməliyik. Sözün əsr mənasında əsməliyik. Əsas məsələ odur. Və siz biraz əvvəl qeyd elədiniz gənclərimizin, daha doğrusu uşaqlarımızın dərsliklərinə salınması. Onlara o qədər gözəl ötürülməlidir ki, Fərhad müəllim. Əlbəttə. Doğrudan da onlar da Şuşa haqqında, Qarabağ haqqında danışanda həyəcan keçirtmələdilər. Düzdürlər. Məsuliyyət həyəcanı. Burada müəllimin ustalığıdır, rolu böyükdür. Formal şəkildə yox. Uşaqlar bunu bilməlidirlər, ləzzətlə bu dərslərə getməlidirlər. Və bir də, əlbəttə, yeni bir əsərlər Şuşa haqqında, Qarabağ haqqında yazılacaq. Mən istəməzdim ki, bu xaltura olsun. Bəzi mahnıları qulasıram. Razıyam. Çox aşağı səviyyədə əsərlər olmaz. Olmaz. Şuşadan Şuşa haqqında
o boyda əsərlər var. Vasif Hacı Gözəlovun, Süleyman Ələsgərovun, Üzeyir Bəyin. Bilirsiniz, o hansısa bir o, bir günlük mahnı yazmaq moda naminə olmaz. Yəni Şuşa deyəndə biz daha dərin düşünməliyik. Onun rəmzlərini düşünməliyik. Yüksək səviyyəli hər şey. Bina yüksək səviyyəli olmalıdır. Şuşanı biz necə tikməliyik? Hansı stildə? Min dəfə biz fikirləşməliyik. Bu qədim ab havasını bərpa eləmək, Şuşanı. Əlbəttə Şuşa biraz muzey şəhəri olmalıdır. Əlbəttə. O öbür tərəfdən orada gözəl bir fabrika var idi. Musiqi alətlərinin fabrikası. Onu bərpa eləmək. Poladla fikrimiz var. Orada elit bir musiqi məktəb açmaq. İnşallah. Planlaşdırırsınız getməyi. Planlaşdır, əlbəttə. Əlbəttə. Poladı gözləyirəm də. Dedim, mən siz getmə. Amma çox yaxın zamanda gedin. Yaxın zamanda gedərik. Mən çox istəyərdim. Siz ki, bu əlbəttə qədər doğrudan həyəcanla danışdınız. Biz bilirdim. Olduq. 7-ci ildə Poladla getdik. Bu bir proyekt var idi. Ermənilər bura gəldilər. Biz Yerivana və Şuşaya getdik. O, indi cənab prezident girdi Bülbülün evinə. Mən də baxdım. O otaqda nələr mən çəkdim. Baxdım o dağlan tifada. Amma o ağac sar qaldı. Mən düşünürdüm. O əşyaların, ağacların şey ömrü insan ömründən uzun olur. Dizdi. Yaxşı ki o ağac. Əşyaların, ağacların dili olsa nələr inşallah. Dizdi. Yaxşı ki cənab prezident baxdı. Elə dedi ki, hər şey biz bərpa eləyəcəyik. Hər şeyi bərpa eləyəcəyik. Lab kilsəni də bərpa eləyəcəyik. Əlbəttə. Erməniləri yaxın buraxmaqla olmaz ora. Özümüz bərpa eləyəcəyik. Alban udinlar burada var, onların eskizləri var. O, onların eskiz üzərində onu da bərpa eləyəcəyik. Mən Şuşanı görən bir, əlbəttə turistik bir şəhərdir. Təbii, əlbəttə. Təbii. Orada musiqi festivallar, Xarı Bülbül festivalı, Poladın, Polad müəllifi idi o festivalın təşkilində, o nazir idi. 89-cu il dava başladı. 88-də başladı o hadisələr. 89-da nə çətinliklə Amerikadan, Fransadan, Çilidən, hər yerdən qruplar gəlirdi, folklor qruplar. Möhtəşəm bir festival keçirdik. Və indi də əlbəttə pandemiya məsələsi var. Hələ yolda çəkilirlər. Allah qoysa ümidvaram ki, Şuşada təşəm musiqi festivalları biz və o festivalı bərpa eləyəcəyik. İnşallah. Mütləq. Fərhad bəy, təşəkkür edirəm. Buyurun. Evinizi açdığınız üçün bizə çox sağ olun. Və inşallah ən qısa zamanda sizi Şuşaya getməyə arz edirəm. Realın bir yerlə. Bəli, biz sizin yanınızdayız. Təşəkkürlər. Bir daha təbrik edirəm sizi. Çox sağ olun. Bugünkü büstlərin ora qoyulması münasibətilə də doğrudan da bütün musiqi sevərləri, bütün musiqi duyarları təbrik edirəm. Çox sağ olun. Büstləri qoyulan dahilərimizin də ruhu şaddır, əminəm. Çox sağ olun. Təşəkkür edirəm. Qeyd edim ki, Real Interview-nun qonağı Üzeyir Hacıbəyli adına Musiqi Akademiyasının rektoru, xalq artisti Fərhad Bədəlbəli idi. Biz onunla Şuşa xatirələrini bölüşdük. Salamat qalın.